Bu karşınızda gördüğünüz 2022 Kia K8'dir. Əvvəlcə çox fikirləşdik, maşın haqqında nə danışacağım. Əslində, skript də yazmaq istəyirdik. Fikirləşdim, bəlkə nəsə yazaq, zarafat eləyək maşın barədə. Maşını canlı görəndən sonra belə bir qərara gəldim ki, yox, vallahi bu maşın, yəni, zarafat bu maşına yaraşmır. Olduqca ciddi, olduqca gözəl dizayn olunmuş. Hər tərəfi mənə çox maraqlı gələn, çox bəyəndiyim avtomobillər sırasına girməyi bacardı Kia K8. Ona görə də yenə də skriptsiz, mətinsiz, nə hiss edirəmsə, nə görürəmsə onunla qarşınızdayam. Kia K8 nədir? İlk növbədə ondan başlayaq. Kia bildiyiniz kimi 2015-ci ildən etibarən öz modellərini artıq K3, K5, K7 olaraq adlandırmağa başladı və bu sıralamada Cadenza K7 olaraq adlanırdı. Daha sonra 2021-ci ildə Cadenza-nı yeniləmək lazım idi və onu bu cürə möhtəşəm bir şəkildə yenilədilər və dedilər ki, yox, bu gözəlliyə K7 adı yaraşmır, adını da böyüdək və adını da K8 elədilər. Beləliklə, Kia K8 doğulmuş oldu. K8-in motor seçimlərindən danışaq. 3 əsas motor seçimi var. Bunların ikisi benzin, biri isə hibriddir. 2 benzinin də ki, biri 2.5 motordur, biri 3.5 motordur. Yəni, gömrük rüsumlarına görə biz varıq. Yəni, ona görə də geriyə bir dənə bu motor seçimi qalır. Bu da yəni 1.6 hibrid Kia Sorento-da, Hyundai Santa Fe-də, yeni Grandeur-da və s. bir çox yeni Kia və Hyundai modellərində gördüyümüz bu hibrid motordur. Olduqca yaxşı bir motordur. Yəni, artıq özünü təsdiqləmiş bir motordur. 2020-ci ildən bəri istifadə olunur və kifayət qədər yaxşıdır. Burada gördüyünüz bu narıncı rəng kabellərin də səbəbi avtomobilin təbii ki, hibrid olmasıdır və üzərində də, motorun üzərində də bir hibrid yazısı, Smart Stream yazısı və mavi bir xətt var ki, bu, yəni, həqiqətən hibriddir. Kia K8-in qarşı dizaynını mən həqiqətən çox bəyəndim. Şəkillərdə və videolarda gördüyümüzdən qat-qat fərqli görünür. Bunun da ən əsas səbəbi bu yeni buferdir, hansı ki birbaşa radiator barmaqlığı ilə birləşikdir. Bu yəni nə deməkdir? Bufer gördüyünüz kimi bu hissədən başlayır və birbaşa davam edir. Avtomobilin bütün qarşı hissəsini örtən bir buferimiz var və eyni zamanda da özünü radiator barmaqlığına dönüşdürür orta hissədə və bunun da orta hissəsində yenə də paxlava kəsimlərlə radiator barmaqlığını əmələ gətirir. Olduqca gözəl görünür. Çox, yəni, yenə də deyirəm, mən bunu başqa heç bir avtomobildə hələ ki görməmişəm. Bu, çox innovativ görünən bir dizayndır. Kapotun da üzərində olan bu iki kəsim gəlib yenə də burada buferə inteqrasiya olunur və onun da üzərində yeni Kia logosu var. Bu, gün ərzində yanan işıqlarımız dönmə işıqlarını vurduğumuz zaman birbaşa dönmə işıqlarına çevrilir. Və bu da çox maraqlı görünür. Buferin sol tərəfində də belə bir xrom rəngində yenə də üzərində paxlava işləmələr olan bir dizayn elementimiz var və yan hissədə də hava kanallarımız yer alır. Hansı ki, bunlar da həqiqətən aktivdir və aerodinamikanın yaxşılaşdırılması üçün nəzərdə tutulub. Və yəni bu qədər paxlava dizaynın olmasının böyük ehtimalla avtomobili dizayn eləyən ənənələrinə çox bağlı, Novruz bayramında paxlavadan, şəkərbradan yiyə-yiyə maşını dizayn eləmiş bir azərbaycanlıdır. Yəni, valla mən də bilmirəm. Amma bu qədər, yəni, həqiqətən hər bir yerdə çox maraqlı toxunuşlar var. Hər biri, yəni, bir iş tələb edir. Və bu da Kia-nın ən premium sinif avtomobilinə yaraşan tərzədir məncə. Yan dizaynında paxlava dizaynının davamı olaraq Faranın da iç hissəsində burada bir paxlava dizaynı var. Disklərimiz bu avtomobilin üzərində 17-lik disklərdir və üzərində də qara və xromun bir-birinə inteqrasiyası tərzində bir dizayn var və qara hissələrdə belə sanki böyük bir brilliant tərzindədir. Və bu hissədə sizə komplektasiyalardan danışmaq istəyirəm. Çünki bu disklərin komplektasiyaya heç bir aidatı yoxdur və panoramik tavanın da olub-olmamasının komplektasiyaya heç bir aidatı yoxdur bilinənin tərsinə. Bu avtomobilin 3 əsas komplektasiyası var. Exclusive, Signature və ondan da üstün olan Gravity komplektasiyaları. Bu gördüyünüz Signature komplektasiyasıdır. Yəni,
orta üst komplektasiyadır. Bir çox maraqlı detallar var, maraqlı funksiyalar var. Hansı ki ən aşağı komplektasiyada bunlar olmur. Amma diskləri daha böyük disklər olaraq da əldə edə bilərsiniz. Yəni bu avtomobildəki disklər bu avtomobilə məncə yaraşır. Amma böyük olsa təbii ki daha gözəl ola bilərdi. Yəni daha böyük disklərlə də əldə etmək olar. Avtomobilin yan tərəfində ən maraqlı tərəflərindən biri üstün bu şəkildə kupe tərzində arxaya doğru getməyidir. Bu hissədə də yenə də paxlava dizayn elementlərimiz davam edir. Ən sevdiyim tərəfi yan dizaynında arxa stopların gəlib yan tərəfə bu şəkildə keçididir. Üst hissə bu şəkildə gəlir, alt hissə tez kəsilir və daha sonra buferlə bədəni ayıran bir xrom dizayn var. Yəni yan tərəf də olduqca gözəl görünür. Kia K8-in eksteriyer dizaynında mənim ən sevdiyim tərəflərindən biri onun arxa dizaynı oldu. Bunun da səbəbi bu yeni stop işıqlarda, hansı ki bir çox modern avtomobillərdə gördüyümüz kimi bitişik tərzdədir, amma çox daha gözəl bir dizayndadır. Yəni bu premium avtomobilə yaraşan stop işıqlarıdır. Orta hissə ilə üç bucaqlar, biri üstə, biri aşağı baxmaqla yerləşdirilib və gecə çox yəni maraqlı görünür. Və davamında da stop işıqları bayaq da dediyim kimi biri yuxarı bədən hissəyə, biri isə buferə doğru keçid edir. Baqajın özü də gələrək yuxarı hissəsində belə bir spoiler tərzində bir dizayn elementi yaradır və buferimizin də üst hissəsi ilə olan bu xrom işləmələr gözəldir. Burada da Mercedes və Audi-lərin bir çox modellərində gördüyümüz kimi saxta səs boğucular var. Sadəcə bir dizayn elementi olaraq yerləşdirilib və onun da içində yenə də paxlava dizayn davam edir. K8-in interiyerinə daxil olmadan öncə sizə Kia'nın açarını göstərim. Eyni Kia Sorento'da olan açardır. Yan tərəfdə bağlama, açma, bagajın açılması və siqnal vermə düymələri. Qarşı tərəfdə isə uzaqdan işə düşmə düyməsi var. Və bir də onu deyim ki, ən üstün komplektasiya olan Gravity komplektasiyasında isə burada iki düymə daha əlavə olunur. Bunlar avtomobili uzaqdan qarşıya və arxaya doğru idarə etmə düymələridir. Avtomobilin arxa qapılarında açarsız giriş yoxdur. Açarsız giriş yalnız qarşı qapılardadır və düymə şəklindədir. Yəni, Almanlardakı tərzdə deyil, düymə tərzindədir. Qapını açdıq. Qapının açdığımız anda, yəni həqiqətən çox premium bir interiyerdən qarşılaşırıq. Qapının özündə də bunu görə bilirik. Çünki qapının üzərində yenə də burada paxlava dizayn davam edir. Onun yanında xrom kolonkalarımız və ağac işləmələrimiz var. Qapını açmaq üçün olan hissəmiz isə yenə də xrom rəngindədir və ona görə də olduqca premium hiss olunur. Avtomobilə daxil olaq. Bu hissədə oturacaqların elektron tənzimlənməsi düymələri yer alır. Bu hissədə isə birinci işıqların aşağı yuxarı doğru idarə olunması, bagajın açılması, elektronik stabilizasiyanın söndürülməsi və 12 volt bateriyanın reset düyməsi var. Kia K8-in salonuna yerləşdiyimiz zaman həqiqətən premium bir avtomobil olduğunu hissələtdirir bizə və bu yeni sükan da olduqca gözəldir. Özü dəridir və üzərində də xrom işləmələr var, amma onun ortasındakı bu ağac işləmənin özü yəni əlavə bir səviyyə qatır avtomobilə həqiqətən və bu yeni interiyer yerləşməsi Kia'da ilk öncə bu avtomobildə üzə çıxdı və bundan sonra artıq bütün avtomobillərə də bir-bir inteqrasiya olunmağa başladı. Məsəl üçün Kia EV6-ya, daha sonra indi isə 2024 model Kia Sorento'da da bunun eyni bənzəri bir interiyer olacaq. Bu interiyerdə mənim ən bəyəndiyim iki əsas məsələ var. Bunlar nədir? Birincisi, multimedia sistemi və klimatın bir-birinə inteqrasiya olunmasıdır. Hansı ki, gördüyünüz kimi hal-hazırda klimat kontrol aktivdir, amma bu düyməni basarsam, bu zaman multimedia kontrollarına keçid edir və buradan multimedia kontrollarını da idarə edə bilirəm və hər zaman da yenidən klimat kontrollarına geri qayıdır. Bu şəkildə
düyməni basaraq temperaturu artırıb azalda bilirəm sürətli bir şəkildə, yandırıb söndürmək də elə burdandır və multimediyaya keçid edirəmsə bu hissədən artıq radionu idarə edirəm. Yəni çox innovativ, çox maraqlı bir dizayndır həqiqətən. Bir də bu yeni sürətlər paneli, hansı ki eyni zamanda kör zonanın izlənilməsi üçün də idarə olunur. Sol tərəfə dönmə işıqlarını vurduğumuz zaman sol tərəfin kör zonasını, sağ tərəfə vurduğumuz zaman isə sağ tərəfin kör zonasını göstərir və olduqca yaxşıdır. Multimedia ekranımız həqiqətən heç donmadan çox sürətli bir şəkildə işləyir və mən bunu çox bəyəndim. Məsəl üçün Kia Sorento'dakı 2020-ci ilin Kia Sorento'sundakından da biraz daha sürətli işləyən bir multimedia sistemidir və orta hissədə də sürücünün əlinin altında isə sürüş rejimlərimiz, kameranın idarə olunması, auto hold və təbii ki sürətlər qutusunun da seçimləri burada yer alır. Döndərmə tərzindədir, yəni Air, D və B-ni bastığımız zaman da B-yə keçir, amma bunun materialı biraz daha gözəl, daha premiumdur, çünki ortasının kristal tərzində bir işləməsi var və ondan da arxa hissədə elektron ruçnoyumuz yer alır. Sağ tərəfdə isə oturacaqların isidilməsi, soyudulması və sükanın qızdırılması funksiyalarımız yer alır və bunlar da olduqca yaxşıdır. İndi isə Kia K8-in material keyfiyyətindən danışaq. Bu üst hissələr yumuşaq plastikdən ibarətdir hər yerdə və bu tikişlər də, yəni imitasiyadır, orijinal tikiş deyil, amma kifayət qədər gözəl görünür. Bu hissədə isə niyəsə sərt plastik var. Amma bundan qırağa, yəni material keyfiyyəti olduqca yaxşıdır. Əliniz toxunan hər yerdə, yəni bu hissələrdə, burada sükanın özü dəridir və keyfiyyəti kifayət qədər yaxşıdır. Oturacaqların özü çox rahatdır. Orta hissədəki bu xrom rəngi işləmələr kifayət qədər yaxşıdır. Burada heç bir yellənmə falan yoxdur. Yəni üst-üstə qoyulma keyfiyyəti çox yaxşıdır və bu ağac da olduqca premium bir hissiyatdadır. Yerləşmələr haqqında isə qapı ciblikləri biraz kiçikdir Kia K8-in və bu orta hissənin də yəni ölçüsü biraz belə deyək, dərinliyi azdır və burada da bir simsiz telefonu şarj etmək üçün yerimiz var və onun yanında da 2 dənə USB Type-A girişimiz var. Orta hissədə açıq şəkildə 2 stakan qabımız və burada da belə bir glove box deyilən, yəni əlcək qabı deyilən yerimiz var. Kifayət qədər genişdir o da. İndi isə keçək arxaya. Təbii ki, avtomobil premium sinif olduğuna görə arxada yer əslində çox olmalıdır və diz məsafəsindən gördüyümüz də elə odur ki, diz məsafəsi həddindən artıq çoxdur və oturacaqlar da yuxarıda yerləşdirildiyinə görə ayaqlarımızı da alta uzadıb kifayət qədər özümüzə rahat bir yer tapa bilirik. Amma baş məsafəsi təbii ki, avtomobilin kupe tərzi olmasına görə biraz kiçikdir. Yəni, məsəl üçün, mənim üçün idealdır, mənim boyum 1.78-dir və mənim üçün baş məsafəsi idealdır. Amma məndən daha uzun olan şəxslər isə baş məsafəsində biraz problem yaşaya bilər. Bu zamanda biraz aşağı sürüşərək otura bilərsiniz. Pəncərələr demək olar ki, axıra kimi açılır, burada bir damcı yer qalır, amma yenə də yanına rahat eləmir. Əsas odur ki, bu biri tərəf tam açılır və qapıdan da çıxan belə pərdələrimiz var. Yəni, əlavə bir pərdə almaq da lazım olmayacaq və oturacaqların isidilməsi də arxa hissələrdə də 3 hissəli bir şəkildə yerləşdirilib. Orta hissə isə, yəni bütün avtomobillərdə də olduğu kimi biraz daha yüksəkdədir və biraz daha sərtdir, amma baş məsafəsi də eynidir və orta hissədə də transmissiya tunelinin çox böyük olmamasına görə 3 nəfər səyahət edə bilərsiniz və belə də bir dirsək altımız var və 2 dənə də stakan qabı və bir də belə bir kəsinti var burada telefonu falan qoymaq üçün və ISOFIX uşaq oturacaqlarını qoymaq üçün də yerlərimiz bu şəkildədir və coverları da kifayət qədər gözəldir, yəni bunları itirməyəcəksiniz heç vaxt. Kia K8-in bagajı da çox genişdir. Burada elektron bagaj funksiyası yoxdur. Elektron bagaj yalnız ən üst komplektasiyadadır, başqalarında heç birində olmur. İndi isə keçid edə bilərik sürüşə. Kia K8 şəhərin kələkötürlüklərində həqiqətən
Olduqca rahat bir avtomobildi. Çox yumuşaqdı, çox rahatdı. Sükanın ağırlığı mənim üçün ideal bir ağırlıqdadır. Mən çox yüngül sükan sevmirəm. Çünki avtomobilin yolla olan hissiyatını itirilmiş kimi hissedirəm. Yəni bunun ağırlığı tam idealdır. Nə ağırdır, nə çox yüngüldür. Yəni bu cürə də idarə edə biləcəksiniz. Amma yəni kifayət qədər yaxşı bir hissiyatı var. Və avtomobilin harada başlayıb, harada bitdiyini qarşı tərəfindən çox rahat bir şəkildə bilirsiniz. Ona görə də idarə olunma çox rahatdır. Yəni dar yollarda belə avtomobili sürtmə qorxusu olmadan razmerini dəqiq bir şəkildə bilə bilirsiniz. Kor zonaları avtomobilin demək olar ki, yoxdur. Yəni arxa şüşə kifayət qədər genişdir. Çölü görmək rahatdır. Yan güzgülər böyükdür. Və təbii ki, kor zonanın izlənməsi də buradan var. Ona görə də yəni kor zona falan demək olar ki, yoxdur. Və çox rahat bir şəkildə idarə edə bilirsiniz. Sürətlənmə çox yaxşıdır. Nəzərinizə çatdırım ki, bu yəni normal rejimdir və bunu hələ sportda da idarə edə bilərik. İndi dönmə bıçağına baxacağıq. Görək dönmə bıçağı necədir? Dönmə bıçağı da bu ölçüdəki bir avtomobilə görə olduqca yaxşıdır. Və bir də görək sürətlənmə ayağınızı qaza qoyduğunuz anda reaksiya verir və çox yaxşı bir şəkildə sürətlənir. Elektromotorla benzin motorunun bir-birinə keçidi də olduqca yaxşıdır. Ləngimə olmur. Əsasən bir çox hibrid avtomobillərdə görürük ki, yəni ayağınızı qaza qoyursunuz, elektromotor reaksiya verir. Amma benzin motoruna keçid gec olduğu üçün sürətlənmə də gec baş verir. Amma bu avtomobildə həqiqətən gördüyünüz kimi reaksiya çox sürətlidir və avtomobilin öz sürətlənməsi də olduqca yaxşıdır. Bir dənə yəni bu ekstrem qaz vermələrdə belə deyək, motorun içəri səsi biraz çox vurur, amma bundan qırağa səs izolyasiyası da olduqca yaxşıdır. Təbii ki, burada qarşı tərəfin double glaze, yəni iki qat şüşələrinin də bir təsiri var. Bu da izolyasiyanın yaxşılaşdırılmasına kömək edir. Kia K8 haqqında deyə biləcəklərim bunlar idi. Avtomobil mənə görə, yəni öz qiymət civarında premium avtomobillər içərisində çox gözəl bir yerdədir və məncə düşünmədən avtomobili əldə edə bilərsiniz istəyən şəxslər. Bugünlük bu qədər. Növbəti videolarda görüşənə dək sağ olun. Əgər kanalımıza hələ də abunə deyilsinizsə, abunə olub dəstək olmağı da unutmayın.